Azərbaycanın bütün bölgələrində olduğu kimi Sumqayıt şəhərində də martın 22-sindən etibarən 40 yaşdan yuxarı sakinlərin vaksinasiyasına başlanılıb. Vaksinasiya uğurla davam etdirilir və sakinlərin aktivliyi müşahidə olunur. Hazırki dövrədək ölkədə koronavirus infeksiyasına qarşı 480 mindən çox vətəndaş peyvəndlənmə prosesində iştirak edib. Vaksinasiya bütün regionlarda, o cümlədən Sumqayıtda da uğurla davam etdirilir. Mənim 55 yaşım var. Mən məsləhət görürəm ki, hamı gəlsin, vaksini vuracaqsın. Bu bizim üçündür, xeyrimiz üçündür, xalq üçündür. Xatırladaq ki, Azərbaycanda vaksinasiya prosesinə yanvarın 18-dən start verilib. Hamını vaksinə dəvət edirəm. Həqiqətən baxdım, gördüm ki, burada şəffaf keçir. Çox gözəl, həkimlər də sağ olsun. Əllər, qollar var olsun, çox gözəl, yəni yüksək səviyyədə. Vaksinasiya məntəqələrimizdən əlavə, poliklinikamızda böyük əraziyə baxdığımız üçün səyyar briqadalar təşkil olunubdur. Gələ bilməyən xəstələrimiz, yataq xəstələrimiz və s. xəstələri evdə səyyar briqada olaraq peyvəndləmə həyata keçiririk. Rəhmiyyə Hüseynova, Şəmsdan Fikrətli, Elbrus İsmailov, Dünya TV.